gitmişim diş hekimine. İndi dişim ağrıyır. Başka bakar bu salamdan girerim. Ay yukoloydu. Darıxır burada. Yer işine bakın. Darıxır. Gedir oyana gelir. Koymuram bu tarafa geçsin. Şokolat. Первый этаж. Шоколад. Süperdi, 1500 rubl. Kızlar bak beladi adi. Süperdi, 1500. Hava istedi dostlar, dəhşət. Başqur. Həmişə papaq qoyuram uşağın başına. Bu sabah yaddan çıxdı papaq. Günəşdir də, burada isti olmaz çox da uşağa. Nə baxın. Sabah hava yaxşı olsa inşallah park pabedəyə istəyirəm uşaqları aparıq. İndi zakazım var, gedəm qoğal bişirərəm. Qoğalla badam bura gəlib bişirib. Sonra bir anda gəlib düşüm həyata. İnansız yoruluram. Prosto uşaqları gəzdirmək yaxşıdır.